Bolqarıstanı təmsil edir. Bir də xatırladaq ki, Bolqarıstan millisinin əsas iki liderlərinin yoxluğunda əsas güc bu mənada Yeva Brezaliyevanın üzərinə düşür, əsas məsuliyyət və o 31,350 xal qazanmışdı. Liderlər qrupundaydı lentlə hərəkətlərdə. Bu dəfə isə digər alətlə, güclərlə çıxış edir. Bəli, üç dəfə özü də narazı qaldı təbii ki çıxışından.